Lerikdə aliment borcunu ödəməyən ata həbs olunub. Gündəm xəbər Modern Azəstinədən xəbər verir ki, Lerik sakini 11.100 manat aliment borcunu ödəməkdən imtina elədiyi üçün məhkəmənin qərarı ilə 1 il müddətinə azadlıqdan məhrum edilib. Məlumata görə, kənd sakini 2018-ci ildən 3 övladının hər birinə 100 manat olmaqla 300 manat aliment verməli idi. O, istintaq dövründə ümumi borcunun 400 manatını ödəyib. Sözü gedən şəxs 2023-cü ildə 8 gün müddətinə inzibati qaydada həbs edilib. Məhkəmə qətnaməsini icra etməsi üçün ona yeni müddət təyin olunub və ölkədən çıxışına qadağa qoyulub. Ümumilikdə atanın 11.000 manat borcu yaranıb, amma o bu məbləği ödəyə bilməyib. Yekun nəticədə təqsirləndirilən şəxs Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 306.1-ci maddəsində nəzərdə tutulmuş cinayət əməlini törətməkdə təqsirli bilinib və 1 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib.